Canım mənim, Süleyman Zeynalov sənə evli təklif eləmişdi, düzünü de. Bir neçə il bundan qabaq mən gənc yaşındaydım, yəni ki cavan idim və mən də təzə ailəm boşanmışdım demək olar ki. Aha. Hə. Süleyman müəllimin də o ərəfələrdə yoldaşı çox ağır bir vəziyyətdə idi. Hə, çox bir ağır vəziyyətdə idi. Ağır idi. Mən eşitdim ki rəhmətə gedib də. Bəli, bəli, rəhmətə gedib. Allah rəhmət eləsin. Hə. Rəhmətə gedib. Süleyman müəllimlə tez-tez danışırdıq. Yəni telefon əlaqəmiz olurdu, danışırdıq da. Yəni məclislərdə də düşürdüyü, toylarda da düşürdüyü ilə. Xətrimi də çox istəyirdi o kişi. Hə. Nədir? Dedi alacağam səni. Dedi, belə alacağım deyəndə ki, belə bir söz işlətdi ki, yəni ki, mən də bekaram, hə, sən də, yəni razılığım var. Hə, mən dedim ki, bu evlilik təklif eləmiyib, deyib yan gedə çay içək, haradasa oturaq da, çörək yiyək, yaqın oldu. Mən bekaram, sən də bekarsan gedə çay içək. Hətta işimiz yoxdur, arada yaqın boşluq olub da, toy olmuyor. Ben de o. Bir dənə məsəl söz deyil, qurmadır. Evli təklif olub. Bəli, konyeşnə olub. Buyur, görə nədir? Bir dənə məsəl söz deyil. Kişi məni çox sevdi. Yox, belə şey dünyasında olmayıb. Yəni, o, bu hamısı nağıldır. Nağıldır, belə şeylə olmayıb. Mən yoldaşının başqa heç bir qadını istəməmişim. Bax, xəstə də olsa. Bir dəqiqə. Mən sənə qulaq asdım, sən mənə xahişəm qulaq as ki, mən yoldaşımı alanda xəstə almamışam, onu sağlam almışam. Ola bilər ki, mən xəstələnirdim, mən öləydim, o qalıydı. Yəni, bu həyatdır. Allah eləməsin. Bəli. İndi həyat. Allahın şiddə, ömrü Allah verir. Amma mənim yoldaşım xəstə olanda da mən heç bir qadına gözlü baxmamışam, buna Allah şahiddir. Əgər siz nə deyirsiniz deyin, belə söhbət olmuyor. Bu, bəlkə reklam xatirinə zəng vurur deyirsiniz. Yox, bəlkə də zarafat eləmişsən. Mənim uşaqlarım da qulası elə şey dünyasında olmuyor. Mənim qonşularım da məni tanıyır, harada yaşamışam. Mənim böyüklərimi tanıyır, ballarımı tanıyır. Heç vaxt elə bir şey olmayıb, özündən uydurma, xahiş edirəm xanım. Mən özü sizi tanımadım, mən sizi tanımadım. Yox, mən sizi tanımadım. Siz tanış edin bizi. Çox sən zəng edin. Sabah çağıraq verilişə. Sabah çağıraq. Çağır, olmayan şey necə deyə bilər? Səbirə, sabah gəl verilişə. Olmayan şey necə deyə bilər? İlgiz müəllim, istəmirəm. Yox, o kişi ki etiraf eləmədi. Əşi, nə bilirsən, bəlkə indi efirdə görüb yazıq yadından çıxın, 2 il bundan qabaq olan şeydir. Yox, yazmaq üçün mənim çox gözəl yaddaşım. Sabah veriliş yoxdur, sabah üzün günüdür bütün ölkədə. Sabah biz işləməyəcəyik. Orada olacağıq. Sağ ol, çox sağ ol Zəngiz. Meydanda olacağıq sabah, inşallah. Prodüserlər Səbinə xanım, sənə deyəcəyik. Əsas, sən özündə müğayət ol. Sən bizə lazımsan. Hə, təşəkkür edirəm, çox sağ ol, əzizim. Allah sənə ömür versin. Sağ ol, canım mənim, Allah razı olsun. Qızı xanıma da dedim ki, o kişi etiraf eləməyəcək. Ona görə qoşulmaq istəmirəm. Eybi yox, təşkil, canım sağ olsun. Yaxşı güldürdün məni, Elgiz. Qəşək güldürdün məni. Mən indi görməmişim deyək, anca güldürdün məni. Allah köməyiniz olsun, minnətdaram.